Ağdamdan şikayət var. Xural TV-yə yazırlar bizim tamaşaçılarımız və bu şikayəti mən bir neçə dəfə səsləndirmişəm əziz tamaşaçılar, amma Vaqif Həsenov dayanmır, durmur. O mütləq Qarabağ əlini şərləyib həfs elətdirmək istəyir deyəsən. Salam Əvəz müəllim. Mən Ağdam rayonu Əfətli kəndindən Quliyev Akif Bəhmanov. Əvəz müəllim, bildirmək istəyirəm ki Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsenov özünün və qardaşlarının vəzifə səlahiyyətlərindən sui-istifadə edərək biz vətəndaşların hüquq və azadlıqlarını pozmaqla məşhurdur. Bilirsiniz əvəz müəllim, Vaqif Həsenovun bir qardaşı Həbib Həsenov Bakı şəhər hərbi məhkəməsinin sədridir. Allah xoşbəxt eləsin. Bir qardaşı Habil Həsenov Bakı şəhər Xəzər rayonunun polis idarəsində polis bölmə rəisidir. Allah onu da xoşbəxt eləsin. Bir qardaşı Zabil Həsənov dövlət tərbiyəçisi xidmətində yüksək rütbəli zabitdir. O da xoşbəxt olsun. Bir qardaşı Nami Həsənov, maşallah, maşallah. Neft daşlarında məhsul bir yerdə işləyir. Oğlu Vasif Həsənov Dövlət Qaçqınkomu Rövşən Rəzaevin yanında yüksək vəzifədədir. Ha, musub, eldə bir başqa bir adam qaldı mı əzizlərim? Yəni bir başqa bir vəzifə filan ulara da bir Həsənovlardan bir vəzifə vermək olar. Deməli Vaqif Həsenov qardaşlarının və özünün vəzifə imkanlarından istifadə edib məəni şərləyi polisa verib və 10 hektar taxılımı suz yandırır. Mənə verdiyi torpaq sahəsini danır. Qanunsuz zəbt eləmisən deyir, səni tutduracağam deyir. Həmin torpaq sahəsini öz qohumlarının adına sənədləşdirib Mənim sahədə mənim yerimin bölgəndə 39 hektar torpaq sahəsini öz yaxın qohumu olan Ağdam rayon Qərvənd kəndinin sakini İsmailov Vaqifin adına sərləkləşdirib. O Qərvənd kəndindən gəlib Əfətti kəndində 39 hektar taxılı suvarıb, yamyaşıl zəmi kimi istifadə edə bilər. Mən Əfətti kəndinin sakini olaraq ola, mənim 10 hektar taxılım yalız. Niyə? Görəsən Ay mənim əvəz qardaşım. Mənim niyə həbs, mən niyə həbs olunmalıyam? Niyə görə mənim sus, taxılım sus yanmalıdı? Qanunu pozan Vaqif Həsənov. Torpaqlardan qanunsuz istifadə edən Vaqif Həsənov. Xəzər rayonundan Qara Dağ rayonuna qədər indi də Ağdam rayonunda torpaqları satan Vaqif Həsənov. Həbs olunan mən. Niyə? Necə olur? Hardadır bu dövlət? İndi də Əfəddi kəndində qanunsuz torpaqdan istifadə edən 37 nəfər 372 hektar torpağın siyasəti keçib əlmə. Mən də o siyahını Azərbaycan Respublikası Əmlak Məsələləri Xidmətinin rəisi Mətim Əynullayeva təqdim edirəm ki, cinayət işi başlanılarsa, bu 37 nəfərə də cinayət işi başlanılsın da, Vaqif Həsənov 37 nəfərdən pul alıb deyə birbaşa Mətim müəllim Əynullayeva müdaxilə edir ki, Olar, iş başlamaşsınlar. Mənə başlasınlar. Əvəz müəllim, həmin siyahını sizə təqdim edirəm. Mətin Əynullayev bu məsələni mən siz çatdırım. Çox xahiş edirəm. Məni tək qoyma. Mənə cinayət çəbaşladırlar bu gündən. Xahiş edirəm mənim məsələmi ictimailəşdir. İndi bu Vaqif Həsanovla nə eləyək? Vaqif Fəsarov bu adama əvvəlcə söz verib. Qəbul eləyib, deyib ki, "Get, ək." Bu adam da deyib ki, "Mənə bir sənət filan ver də, Vaqif müəllim." Deyib, "Baş üstə, sənət mən." Kiçik sözü, "Getək." Ondan sonra <coughs> bu Akif Quliyev hər halda nəyə görəsə bunlar naralarında problem yaranıb. Çox rahatcılıqla Vaqif Fəsarov, "İndi bu yeri sən bu yeri icazəsiz əkibsə, o pətron məsələsi var idi. İcazəsiz tronu istehsal eləyibsə, düşməni icazəsiz öldürmək istəyirsən, sən düşmənə öldürücü silah istehsal eləyəndə məndən icazə al. Bağıq fəsalov o zehniyyətin adamıdır. Ramiz Mehtiyev zehniyyətinin adamıdır. Sənin bir qardaşın hərbi məhkəməni sədr ola bilər. Başqa bir qardaşın DTX-də vəzifəli ola bilər. O bir qardaşı daxili işlər nazirində vəzifəli ola bilər. Əşi 100 qardaşı ola bilər, 100 qardaşını da belə ola bilər. Bu o demək ki, sən vətəndaşı əzəsən, sən deməli Yezid kimi suyu bula verməyəcəksən, suyu ona verəcəksən. Bu da sənə etiraz edəcək, mənə də su ver. Deyəcəksən ki, o yerdən çox və sən dərhal polisiya müraciət edəcəksən. Polis də gəlib adamı tutacaq. Belə dövlət olar, belə inkişaf olar. Çörəyin qiymətini niyə qaldırmışsınız? Buğdanın qiyməti niyə yuxarıdır? Çünki yetərli qədər buğda istehsal olunmur. Ölkəyə də yetərli qədər buğda gəlmir. Adam 10 hektarda buğda əkib. Nədir qarnınızın dərdi? Çörəyin və unun qıt olduğu bir məmləkətdə adam buğda əkən adamı tutdurar. Adam buğda əkən adamın başından, gözündən öpər. Ona biraz da pul verər, biraz da patatası verər, deyər ki, get biraz da çox ək. Ay, Vaqif Həsən oğlu, Ardahan rayonunun basılmaz, keçilməz icra hakimiyyətinin başçısı. Bu insanların ahını almayın. Bu insanların ahı sizi əzər və üstünüzdən keçər. Güman eləyirəm ki, Vaqif Həsenov bizim Akif dostumuzun, Akif qardaşımızın iş adamının yaxasından əl çəkər, o da ölkə üçün, millət üçün taxıl yetişdirər.